Naxçıvan şəhərində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 6-cı çağırış 10-cu sessiyası öz işinə başlayıb. Sessiyanın gündəliyində duran əsas məsələlər məhz Naxçıvan Muxtar Respublikası büdcəsinin icrası istiqamətində görülən işlər, eyni zamanda toxumçuluq və insan orqanlarının transplantasiyası ilə bağlı Naxçıvan Muxtar Respublikası qanununun ləğvi, Naxçıvan Muxtar Respublikası Ali Məclisi deputatının statusu haqqında Naxçıvan Muxtar Respublikası qanununa dəyişikliklərin edilməsi və eyni zamanda Naxçıvan Muxtar Respublikası Ali Məclis sədrinin müavininin seçilməsi və əlavə eləmək istəyirəm ki, uzun müddət, yəni bundan öncəki sessiyalarda iştirak etməyən Seymur Talıbov da məhz bugün 6-cı çağırış 10-cu sessiyadadır.